Dumanlarla örtülü mirvari gəmisi ilə üzbəüz Crescent Mall-un yaxınlığında dəniz mənzərəli iftar seti verən bir məkan tapmışam. Buranın hər bir guşəsinin interyeri çox gözəldir. Əsl şəkil çəkdirməlik. İftar setlərinin qiyməti hər yerdə od tutub yanır və məndən də ən çox iftar seti verən məkanları paylaşmağımı istəmişdiniz. Su və xurma ikramdır. İki növ seçim üzərinə şorba seçirsiniz. Bir nəfər üçün əsas yeməklər toyuq şiş, izqara köftə, içli plov, quzu təndir, tərəvəz kababı və fri kartof. Burada hazırlanan puf çörəyi, pidə çörəyi, ara yemək olaraq ıspanaqlı börək və içli köftə. 4 növ məzə: ata məzəsi, qrid, yelkən, yoğurtlu patlıcan. Məzə seçimləri dəyişilə bilər. Ağ pendir, yaşıl, qara zeytun, 2 növ salat, yağ, bal, sudan əlavə bir növ qazlı içki də seçim edə bilərsiniz. Çay, meyvə assorti, sakızlı mühallebi, sufle yeməklərdən sonra sizlərə verilir. Yəni bir setdə bir nəfər üçün bundan bol daha nə olsun? Son qəpiyinə qədər dəyir. Yelkən restoranında bir nəfər üçün iftar seti qiyməti 50 manatdır.